Bərdənin növbəti dayanacağı Bərdə şəhəri oldu. Bilirik ki, bütün tamaşaçılarımız üçün Bərdə şəhərində hansı müğənnilərə tələbatın olması çox maraqlıdır. Elə bu səbəbdən mikrofonumuzu götürüb birbaşa musiqiçilərlə müsabiqəyə yollandıq və suallarımızı da onlara ünvanladıq. Bərdə şəhərində hansı müğənnilərə tələbat var? Bugün toylarda hansı ifaçılar üstünlüyü təşkil edir? İlk olaraq sualımızı Bərdə toylarında tez-tez iştirak edən müğənni Müşfiq bəy cavablandırdı. Allah bugün tələbat belə ki, yəni əhalinin belə deyim də, kütlənin gərək tələb elədiyi tələbatı verə biləsən cəmaata. Gündəmdə əzan müəllimdir, qalib müəllimdir, məsəl üçün, yəni müğənnilərdən gedir söhbət. Muğam oxuyanlardan Sərdar müəllimdir. Müşfiq bəy, özünüzü Bərdə şəhərindəki ifaçılar arasında hansı yerdə görürsünüz? Oxuyanlar zəif oxuyanlar da yox. Prosto reklam yoxdur. Adını çəkdiyiniz müğənniləri özünüzə rəqib bilirsinizmi? Bu musiqi yaxşı mənada, yəni rəqibin olmalıdır, yaxşı mənada. Yəni, mən özümü onlardan zəif saymıram. Bugün toylarda telefonla mahnılar səsləndirilir. Buna münasibətin necədir? Ən yaralı yerdir, valla. Gedirik toya. Yəni, məlum məsələdir, yəni hamında, kütlənin də, əhalinin də bundan xəbəri var. Amma, yəni, deyərəm ki, bir 60-70% ancaq belə bu telefon cəmaatın zövqünü görür. Bəs sir deyilsə, toylara neçəyə gedirsiniz, bilmək olar? Bugün, yəni, yaxşı ilə pisə qiymət qoyan azdır. Belə də, orta qiymətdir. Fəzal bəy, siz kimi gündəmdə görürsünüz? Bizdə Qalib Məmmədov var, yəni hamısı tanıdı, xalq qulubunda oxuyan Qalib Məmmədovdur, Elzam indi, mənim özümə, yəni bizim şu qardaşımızdır. Maraqlıdır, niyə məhz üçüncü öz adınızı çəkdiniz? Mən də, yəqin ki, bu sıradayım da, tələbat varsa görürüm. Fəzal bəy, bilirik ki, bugün reyon müğənnilərinin əsas gəlir geri toylardır. Siz necə, bir ayda neçə gün toyda olursunuz? Demək olar ki, ayın 30 günlük toya gedirsə, yəqin ki, tələbatımız var. Toylara neçəyə gedirsiniz? Baxa, getmirik ki, 500-ə, 400-ə, 600-ə, baxır ki, yox, ansamblla bir yerdə gedirik. Fikrinizcə, paytaxtda olan müğənnilərlə reyon müğənniləri arasında nə kimi fərqlər var? Bizdə, siz nətərdir, bu böyük şəhərlərdə belədir ki, bunlar, yəni orada paslanı efirlər, ondan nə deyim sizə, bunlar gündəmdə olan müğənnilər, bu efirlərimizdə olan müğənnilər, yəni bunlar gedirlər şadlıq evlərində, bunlar əsasən heç rayon toylarına getmirlər. Mən yəni bir neçəsindən toyda olmuşam, toruşmuşam da, əsasən bunlar şadlıq evlərində, şəhər yerlərində toylarına gedirlər. Ona görə də bunlar qiymətlərini qoyur, deyir ki, mənim qiymətim qoyur. Bunlar, yəni, tələb də var da indi, bizim müasir ölkəliyik, Bakıda da ki, yəni, şükürlər, hər şey müasirdir. Toylarda telefonlarla mahnılar səsləndirilir. Bəzən bu musiqilərə bayağı musiqilər deyirlər. Buna münasibətiniz necədir? Mənim münasibətim çox pis. Müəyyən mahnılar var ki, bayağı mahnılardır, düzdür, onu oxumuruq, onlar olur indi. Tələb edirlər toyda, cavanlar gəlir, deyir. İstər-istəməz bunu, yəni, məcbur olub veririk. Amma müəyyən mahnılar var ki, özümüz ifa edirik. Fəzal bəy, özünüzdən çox razısınız. Sizin ifanızı bəyənməyənlər də var axı. Nə deyim, zövqlər müxtəlifdir. İndi mən də çoxlarını bəyənmirəm. Yəni, yeni gələndə elə müğənnilər var ki, mən babşı, onları heç tuaya layaq bilmirəm getməyə. Bərdə şəhərində tanınmış gitar ifaçısı Rafiq müəllimin də suallarımızla bağlı fikirlərini öyrənmək maraqlı olardı. Bakıda yaşayır, burada çox tez-tez, yəni tələbat var, gətirirlər. Var müğənnilərimiz var, Seymur var müğənnimiz. Rafiq müəllim, sizin ifanıza necə, tələbat varmı? Yəqin ki, var da, yəqin ki, onu xalq biliriz. Bildiyimizə görə, siz toylarda canlı ifaya daha çox üstünlük verirsiniz. Toylarda telefonla mahnıların səslənməsinə necə baxırsınız? Telefonda buraxılan musiqi, yəni o da musiqidir, söz yox. Yəqin ki, onun müğənnilərimizə çox olur. İki yəqin ki, çıxan mahnılar ölgənsələr, tez ölgənsələr yapışdır, telefona ehtiyac olmaz. Bunun günahı kimdədir? Qınamıram müğənnilər o sardakı, sıra az ölgənə bilmirlər. Xalq tez eşitir bizdə. Biz
toylarda oluruz başımız karşılığı ile mahanı gelip deyirler ki valla Allah haqqı biz onu işitmemişik. Yani. Qarabağ toylarını muğamatsız təsəvvür etmək qeyri-mümkündür. Toylarda muğam oxuya bilməyən müğənnilərə siz necə baxırsınız? Muğamını bilməyən musiqisi musiqisidir, mən belə bilirim. İsteyir ifaç olsun, isteyir xanəndə olsun, müğənnil olsun, nə oxuyursa oxusun, hamısı muğamın üstündədir. Rafiq müəllim, tamaşaçılar üçün də maraqlı olar. Toylara neçəyə gedirsin? Qiymətlər rayonda də belə 1000 manat, 1500 manat. Axır o qədər işlərimiz olur ki, yəni bax rayonun içində bunu bütün xalq bilir. Və sonda istərdi ki, bizim rubrika haqqında fikirlərinizi bölüşəsiniz. Valla sizlər var eləsin ki, siz düşürsünüz, belə axtarırsınız. Bütün Bakı televiziyalarına, bütün rayondakı televiziyalarına, sanırım nətarım. Mehdi müəllim, siz də tanınmış ifaçılardansınız. Sizcə, Bərdə şəhərində hansı müğənnilərə daha çox tələbat var? Bərdədə, yəni, Əzamın bəydi, Qalib bəydi, yəni bunlara tələbat bu iki oxuyana yaxşıdır. Yəni, sənətləri də göz qabağındadır, xalqımız tərəfindən çox gözəl bəyənilir. Niyə məhz Əlzamin Yusifoğlunun və Qalib Məmmədovun adını çəkdiniz? Biz siz, şəxsən indi mən tez-tez düşürük bir yerdə toyaq. Yəni, rayonda ünsiyyət var, yəni, xalqın içində çox olurlar. Yəni, xalq bəyənir, yəni, o toy biznesi var da. Yəqin ki, siz də məndən razı olarsınız ki, yəni, toy biznesini yaxşı bilir, toy yaxşı apara bilirlər deyimin, bunlar da xalqımız sevir və toylarına çağırır. Mehdi müəllim, bir çox müğənnilər sizin ifanızı bəyənmədilər. Buna münasibətiniz necə olardı? Hansı o müğənni bəyənmirsə, yəni mən bir şey deyim, o müğənni hələ mənim kimi oxuya bilmir. Hə, yəni mənim ən birinci sənətim mənim xanəndəli yox. O müğənni bəyənmirsə, valla yerindir, o mənim kimi oxuya bilmir hələ. Sonda region show biznesi haqqında fikirlərinizi bilmək maraqlı olardı. Sizə və sizin el televiziyasının rəhbərinə və oranın bütün kollektivinin hər birinə mən çox sağ ol deyirəm və siz də bütün işçilərinizə, kollektivə uğurlar arzu edirəm. Mən elə başa düşürəm ki, bu sizin bu verilişiniz baxımlı və çox gözəl olacaq. Çünki o verilişin ən əsası, aparıcısı sizin kimi bir alicənab, bir xəyal bəydir. Firdovsi müəllim, siz 30 ildən çoxdur ki, Qarabağ toylarında iştirak edirsiniz. Sizcə bugün Bərdə şəhərində hansı müğənnilərə daha çox tələbat var? Müğənnilərin hamısına tələbat olub, amma gündəmdə qalmaq üçün, gündəlik tələbatı ödəmək üçün gərək hər tərəfli müğənnil olasan. Hər bir musiqidən anlamın ola dəyər. Siz toylarda muğam ifa edən müğənnilərdənsiz. Bugün bəzi ifaçıların toylarda muğam ifa edə bilməməsinə necə baxırsınız? Mən bilsin necə baxıram. O havadakı asılı nəsə var ey. Havada asılı o kəpənək uçurucu birdən görürsən ki, yorulanda qənədi düşür. Bu da belədir. İndi cavanlarımız oxuyurlar belə. İndi yeri düşdükdə mən hamısına öz məsləhətlərimi verirəm. Deyirəm ki, nə qədər imkanınız var muğamı öyrənin.